Goranboy rayonu Düzqışlaq kəndi ərazisində yerləşən Eşkin Şarlıq Sarayında kütləvi dava düşüb. Qafqaz İnfa Xəbər saytının əldə etdiyi son məlumata görə, yanvar ayının 18-i saat 19 radələrində söz gedən Şarlıq Sarayında baş vermiş kütləvi dava zamanı rayonun Dəyirmanlar kənd sakini 1999-cu il təvəllüdlü Kənan Mahmudov başda olmaqla bir qrup şəxs ata və oğlu döyüblər. Nəticədə 1992-ci il təvəllüdlü Eşkin Məhməd Rızayev və onun atası Rafiq Məhməd Rızayev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onlar rayon xəstəxanasına çatdırılıb. Baş vermiş faktla bağlı Goranboy rayon polis şöbəsində araşdırma tədbirləri davam etdirilir. Hadisəyə hüquqi qiymət veriləcək.